Reala baxırsınız. Hər vaxtınız xeyir olsun. Biz indi Almaniyanın Berlin şəhərindəyik. Avropanın 30-a yaxın ölkəsində yaşayan azərbaycanlılar bura artıq toplaşmağa başlamışıq. Çünki sabah Berlində Ümumi Avropa Qarabağ mitinqi keçiriləcək. Sabah həmin mitinqdə Xocalı soyqırımının 28-ci il dönümündə biz Xocalıya ədalət istəyəcəyik. İndi mənim yanımda Niderlanddan gəlmiş qrupun təşkilatçıları var. Niderland, Belçika, Azərbaycanlıları Koordinasiya Şurasının əlaqələndiriciləri. İstəyirəm onlara bir-bir söz verim və sabahki mitinqə hazırlaşmağımız və Avropanın müxtəlif ölkələrindən bura axın edən azərbaycanlıların, diaspora fəallarının və Azərbaycana dost olan başqa diaspora təşkilatlarının nümayəndələrinin gəlişi haqqında ümumilikdə bu Ümumi Avropa Qarabağ mitinqi haqqında bizə daha ətraflı məlumatı onlar özləri versinlər. Emil istəyirəm yanıma gəlsin. Emil Əliyev, Koordinasiya Şurasının əlaqələndiricisidir. Xoş gördük, Emil. Sabahki mitinq haqqında biraz məlumat istəyirəm verərdiniz. Sizi Berlindən hamımızı salamlayıram. Biz Niderlanddan gəlmişik, təxmini 100 nəfərə yaxın bir heyət iştirak edir sabahki mitinqdə. Uzun yol qəsb etmişik, amma buna baxmayaraq ki, yəni, soyuqdur və uzun yol gəlmişik. Biz hamımız bütün bu cür mitinqlərdə iştirak edirik. Çünki bu biz harada yaşadığımıza baxmayaraq, bu bizim dərdimizdir. Xocalı faciəsi, 20 yanvar faciəsi bizi həmişə birlik göstərməli və bu cür aksiyada iştirak etməli. Sabah biz Niderlanddan gələn bir çox təşkilatlar, həm Belçika Niderland Koordinasiya Şurası olaraq, Avropa Azərbaycanlıları Media Qrupu, Ana Vətən Qadınlar Cəmiyyəti və bir çox təşkilatlar burada iştirak edirik və birliyi göstərib digər ölkələrdən gələn həmyerlilərimizlə Xocalı faciəsini anacağıq. İndi isə digər Koordinasiya Şurasının əlaqələndirici Maysə Ağmirzəyeva da bizim yanımızdadır. Bugünkü bura gəlmək təşkilatçılığını öz üzərinə götürən və bura Azərbaycan, ümumiyyətlə istəyirəm azərbaycanlıların necə bura gəlmək istəmələrindən biraz danışasınız. İnanıram ki, çox daha çox insan gəlmək istəyirdi və daha çox insan da gələcək. Ümumilikdə 30 ölkəyə yaxın, 30 ölkədən çox azərbaycanlı gələcək. Bu barədə məlumatı özünüz verin. Təşəkkür edirəm Xatirə xanım. Biz də Hollandiya və Belçika Azərbaycanlıların Koordinasiya Şurası olaraq bugün burada sabahki mitingdə iştirak etmək üçün Berlinə gəlmişik. Və onu bildirmək istəyirəm ki, Hollandiyada yaşayan çox azərbaycanlılar, həmvətənlərimiz miting haqqında eşidər-eşitməz özləri könüllü olaraq bizə müraciət etdilər və bu mitingdə iştirak etmək istədiyini bildirdilər. Və erməni də, əlbəttə ki, erməni faşizmi də bu təzyiqdən gedərək qorxur. Sabahki mitingin təşkilatçısına xüsusilə Almaniya Azərbaycanlıları Alyansı da təşəkkür etmək istəyirik ki, bu mitingi Avropanın ən böyük şəhərlərindən biri olan Berlin şəhərində orqanizə edirlər, təşkil edirlər. Azərbaycanlılarımız artıq biz bugünləri 100-dən çox Azərbaycanlı ilə buraya gəlmişik və daha çox sayda insanlarımız iştirak etmək istəyirdilər. Yalnız bizim təşkilatçılığımızın yəni bununla buna ancaq yetdi. Ona görə 100-dən çox azərbaycanlı bugün iştirak edir və biz sabahki mitinqdə Ermənistanın bizim torpaqlarımızı işğal etməsi haqqında beynəlxalq təşkilatlar tərəfindən qəbul olunmuş sənədlərə əslində riayət etməsini və torpaqlarından, ev işindən didəngin düşmüş, qaçqın düşmüş azərbaycanlılarımızın haqlarının, hüquqlarının dövlət səviyyəsində, yəni ümumiyyətlə beynəlxalq səviyyədə tanınmasını tələb edəcək. Həmçinin informasiya xarakterli broşürlər də sabahları paylanılacaq və miting üçün seçilən yer, onu da qeyd edim ki, çox önəmli bir yerdir. Çox turist axını var orada və yerli cəmaat da çox iştirak edir. Ona görə həm məkan olaraq, həm saat olaraq çox düzgün bir şəkildə seçilmiş bir orqanizədir. Sabah bildiyiniz kimi 30-dan çox ölkədən iştirakçı gözlənilir. 1000-dən çox insanın iştirakı gözlənilir sabahki mitingdə. Azərbaycanlılar harada olmasından sonra olmayaraq mütləq erməni yalanına qarşı hər bir yerdə mübarizə aparır və bütün ölkələrdə olduğu kimi Hollandiya da bugün buradadır. Sabah bütün Avropa Qarabağ deyəcək.
Sabah bütün Avropa Qarabağ deyəcək. Sabah gördüyünüz arxamda gördüyünüz azərbaycanlıların sayı dəfələrlə artaraq Berlinin mərkəzi Paris meydanına toplaşıb Xocalının 28-ci il dönümündə Xocalıya ədalət istəyəcəyik. Beynəlxalq səviyyədə soyqırıma siyasi hüquqi qiymətin verilməsini istəyəcəyik. Və biz də Real televiziyası olaraq təbii ki, orada olacağıq. Bizə baxmağa davam edin.